Selamlar, bilirəm, gün ərzində bir çox insanla danışırsınız, amma ən dərin söhbətləriniz 100% özünüzlə baş verir. Bəs daxilimizdən gələn bu səsin mənbəyi nədir? Bugün bu haqqda danışırıq. Qonağımız psixoloq Aygün Paşazadədir. Aygün xanım, xoş gəlmisiniz. Xoş gördük. Dəvətiniz üçün çox sağ olun Bənövşə xanım. Nəyə görə beynimiz adətən mənfi olanı daha tez qəbul edir? Bənövşə xanım, bilir, mən bunu əsasən bu fikrə aydınlıq gətirmək üçün biraz geriyə getməliyəm. Hansı ki, ibtidaidən qədim insanlar əsasən iki şey üstündə həyatda vuruşublar. Bir, qida tapmaq, bir də sabaha sağ çıxmaq. Çünki yırtıcı heyvanlarla döyüşmək, təbiətdəki dəyişkənliklər, təkamül prosesi, bütün bunların hamısı insanlar çox çətinliklə aşa biliblər. Təsəvvürünüzə gətirin ki, bir tonqalın ətrafında yığışıblar, hansısa bir səs və yaxud da kolun tərpənişinə, onlar biganə, laqeyd qalsalar, o zaman yəqin ki, həmən axşam bir yırtıcı heyvanın ovuna çevrilmiş olardılar. Yəni bu instinktivdir. Bəli, ona görə də insan beyni o zamandan hansısa bir səsə, hansısa bir neqativə təhlükə kimi baxıbdır. Yəni sağ qalmaq üçün mütləq bizim beynimiz təhlükə olan yerə daha tez reaksiyasını verir. Aha. Biz nə düşünməməyə çalışdıqca daha çox düşünməyə başlayırıq. Bu dilemma nədən qaynaqlanır? Buna mən psixoloq Daniel Wagnerin bir təcrübəsini misal gətirmək istəyirəm. O zaman o mühazirə zamanı insanlara deyir ki, ağ aya haqqında düşünməyin. Və bunu dedikdən sonra sorğu keçirir, nəticəsi nə olur? Görür ki, insanlar daha çox ağ ayını nəinki düşünürlər, hətta beyinlərində belə bir təsəvvür də yaranır. Çünki bizim beynimizə nə qədər çox düşünmə o əmrini verəriksə, o fikir orada daha çox möhkəmlənir. Çünki beyin işləmə prinsipi, işləmə mexanizmi qadağa üzərində deyil, daha çox məzmun üzərində qurulubdur. Yəni bir şeyi izah etmək, bir şeyi danışmaq üzərində qurulubdur. Buna görə də biz nə qədər çox beynimizə qadağa qoyarıqsa, düşüncələr daha çox gəlir. Düşünmək mütəmadi olaraq düşüncələrdən qaçıb düşünmək bir kənara, ya da çox kənara yox, elə yanımızda qalsın, səsli düşünməkdən danışaq. Yəni öz-özünə danışmaqdan, bu hansı ehtiyacdan qaynaqlanır? Bəzi insanlar var ki, çox gözəl vurğuladınız. Biz buna psixologiyada ruminasiya deyirik. Yəni ruminativ düşüncə deyirik. Yəni təkrar düşünürlər. Niyə mən ona o sözü vaxtında demədim? Niyə cavabını verə bilmədim? Nədən onun qarşısında susdum? Və yaxud da ki, necə olacaqdı? Və bizim sonumuz necə olacaq? Bu kimi gün ərzində təkrarlanan düşüncələr beyninə gəlir. Nəticədə həmən insanda aqressiya, gərginlik, əsəbilik olur. Və fikir verib görsəniz ki, bu daha çox qadınlarda müşahidə etmək olur ki, hansı ki, ailədə, evdə uşaqlarla da davranışlarında kobud bir davranışlar sərgiləyə bilirlər. İnsan daha çox burada özünü keçmişdə yaşadıqlarına görə qınayır. Düzdür, yəqin ki, keçmişdə yaşadığı hansısa bir mənfi təcrübəsi olubdur, o mənfi təcrübədən belə bir yola çıxıbdır. Hər dəfəmdə insan keçmişə qayıdaraq özünü qınamağına sanki bir beyninə xatırlatmaq etmək istəyir ki, yəni onu unutmasın, davamlı yadında saxlasın ki, bir də o situasiyaya, bir də o vəziyyətə düşəndə eyni təkrar hərəkəti etməsin. Bəzən biz bunu terapiyada görürük, deyir ki, mən keçmişə qayıtsaydım, indiki ağlım olsaydı o səhvləri bir də təkrar etməzdim. Mən isə deyirəm ki, sən bugün onu yaşamasaydın, bu təcrübən səndə olmayacaqdı. Sən keçmişə qayıtsan, yenə də ona oxşar olmasa da, amma fərqli bir səhvlərini yenidən etməlisən. Əslində bəzən də öz-özünə danışmaq, yəni sadəcə səsli düşünmək demək deyil, müəyyən obraza girmək, məsələn, gələcəyi təsəvvür edib bir saat sonra məsəl üçün, nə bilim, kimlənsə görüşəcəm, həmin o situasiyanı təsəvvür edib danışmaq. Bunlar nədir? Bunlar psixologiyada necə adlanır? Nəyə görə icra edirik?
Bunlar psixologiyada biz buna şişirtmə, fəlakətləşdirmə də deyirik. Məsəl üçün insan hər hansı bir görüşə gedəcəkdir. Bu an beyninə bir düşüncə gəlir ki, görəsən orada necə olacaqdı, necə danışılacaqdı, mənim haqqımda bir şeyləri qəbul edəcəklərmi? Yəni beyninə gələn neqativ düşüncələrin əsasında o düşüncələrin həqiqət və gerçək olduğuna inandığı üçün onda narahatlıq, təşviş problemləri ortaya çıxa bilir. Bizim beynimizə gün ərzində minlərlə düşüncələr gələ bilir. Gün ərzində 6000-ə yaxın düşüncə gələ bilir. Siz səhər-səhər duranda deyirsiniz ki, mən bu gün verilişə getməliyəm, saçımı düzəltməliyəm, bu geyimi geyinməliyəm. Bütün bunların hamısı bizim beynimizə gələn fikirlərdir, düşüncələrdir. Amma bunların mütləq deyil ki, hamısı da düzgündür, dəqiqdir və yaxud da ki, aydın olan bir düşüncələrdir. Düşüncə, duyğu və davranış arasında hansı əlaqələr var və bu qarşılıqlı əlaqə bizə necə təsir göstərir? Çox maraqlı sualdır. Bəzən insanlar bu gün terapiyaya gələndə bunun fərqində deyillər. Yanımıza gələn insanlar daha çox qarşı tərəf məni əsəbləşdirdi, qarşı tərəfin sözü, davranışı məndə qıcıq yaratdı və yaxud hansısa bir situasiya ilə bağlı gələrlər. Amma fərqində olmurlar ki, o hadisə ilə bağlı bizdə yaranan düşüncələr nəticəsində bu bizim duyğularımızda və davranışlarımızda özünü göstərir. Görərsiniz ki, məsəl üçün bir otaqda oturmusunuz. Bir nəfərin dediyi sözə yanınızdakı insan daha aqressiv və sərt reaksiya verir. Siz də ona çox sakit bir reaksiya verirsiniz. Görürsünüz, eyni bir vəziyyətdir, hadisədir. Amma burada fərqli reaksiyalar oldu. Çünki bizim əsasən o danışılan bir sözə, davranışa, hadisəyə mənanı verən bizik, anlamı yükləyən bizik. Hadisələr hər zaman neytraldır. İnanın, bizim bütün o psixopatologiyanı və bütün o yaranan hadisələrin altında bizim düşüncələrimiz və inanclarımız yatır. Biz düşüncə və inanclarımızı dəyişəndə həyatı o kontrol ipi öz əlimizdə olur. Bizim düşüncələrimiz bizim hər zaman duyğularımıza, duyğular isə davranışlarımıza təsir edir. Bəzən olur ki, qarşı tərəf nəyəsə bir fikir bildirir. Çox zaman biz görəsən bunu niyə dedi? Bunun altında nə yatırdı? Nə məqsədi var idi bunun dedi? Ola bilər ki, o insan düşünmədən, analiz etmədən, fərqində olmadan, hansısa bir emosional anın təsiri altında bu fikri deyibdi. Amma onun o fikrinə anlamı verən, mənanı verən bizi və nəticədə biz hansı hissləri yaşaya bilərik? Aqressiyanı, əsəbi ola bilərik. İnsan terapiyaya gələndə bizim məqsədimiz nədir? Bizim məqsədimiz düşüncələri dayandırmaq deyil. Bizim məqsədimiz onlara öz düşüncələrini tanıtmaqdır. İnanın mənə, insanlar zamanla öz düşüncələrini tanısalar, onlara həyatda yaşamaq da çox rahat olar. Aha, çox sağ olun Aygün xanım, təşəkkür edirik. Mən sizə təşəkkür edirəm. 10 yaşın varsa, təzə və mehriban dostluqlar qurmağa başlamısan. 40 yaşın varsa, yəqin ki, oturuşmuş dostluq əlaqələrin var. Bəs 20 və 20 yaşdan sonra niyə hər şey çətinləşir? Psixoloqlar deyir ki, 20 yaşdan sonra insanın həyat fəaliyyətinin üstünlükləri dəyişir. Karyera, maddi qayğılar, ailə planları, bütün bunlar dostluqlara ayrılan zamanı azaldır. Dostluq insan həyatının ən dəyişkən münasibətlərindən biridir. Amma yaş artdıqca onları qorumaq daha çox səy tələb edir. Bəs 20 yaşdan sonra dostluqları çətinləşdirən əsas səbəblər nələrdir? Sizcə 20 yaşdan sonra niyə dostluqlar çətinləşir? Çünki 20 yaşdan sonra insan yetkinlik dövrünə başlayır. Hamı bir-birini yaxşı tanıyır da, elə bil ki, dostu da yaxşı tanıyırsan, yaxını da yaxşı tanıyırsan. Belə deyim, çətinliyə düşəndə 20 yaşdan sonra ağlın özünü idarə eləyir də. Görürsən ki, sənin yanında olmayan dostların varsa, bunlara dost demək olmaz da. Məncə 20 yaşdan sonra dostluqlar ona görə çətinləşir ki, güvən problemi yaranır. Məhz buna görə də insanlar dostluq qurmaq istəmir. Məncə 20 yaşdan sonra insanlarda xarakter tam formalaşır. Artıq nə istəyib istəməyəcəyini bildiyi üçün artıq dost seçməyə başlayır. O da dostluqların azalmasına gətirib çıxarır. Balaca olanda insan daha, istədiyi insanla dost ola bilir. Elə bil ki, dostluq adi bir şeydir də. Yəni yaxşı söz deyən kimi məsələn dost olursan falan, amma 20 yaşında daha olgunlaşmış yaşlı deyə insan hər kəslə dostluq edə bilmir də. Seçir artıq, seçici insan olur da. Hər kəsi xüsusiyyətlərinə görə seçməyə başlayır. Ona görə məncə çətinləşir. Ola bilsin ki, 20 yaşa qədər olan dostluqlar uşaqlıq dostluqları olur.
onda sevgi, bağlılıq daha çox olur da. 20 yaşdan sonra insan hərəsi öz işinə daha bağlı olur. Ona görə də yollar ayrıla bilir. Bəlkə də bundan ötürü. 20 yaşdan sonra ümumiyyətlə insanın məsuliyyətləri artır. Məsəl üçün universiteti oxuyursa, universitetdə dərslər filan, insanlar dostlarla görüşməyə az vaxt qalır da. 20 yaşdan sonra dostluqların çətinləşməsinin əsas psixoloji səbəbləri hansılardır? 20 yaşın ortalarından etibarən şəxsiyyət artıq normallaşır. İnsan kim olduğunu dərk edir, həyatdan nəyi gözlədiyini, nəyə dözə bilmədiyini anlayır. Buna görə də emosional sərhədlər daha çox güclənir və uyğun olmayan münasibətlər tez qırılır. Bu təkəbbür deyil, psixoloji sağlamlığının göstəricisidir. Köhnə dostluqları qorumaq üçün insanlar nələrə diqqət etməlidir? Nəinki köhnə dostluqları, ümumiyyətlə bütün münasibətləri qorunmaq o qədər də çətin deyil. Bunun üçün nə çox fədakar olmağa ehtiyac yoxdur, nə də çox səy göstərməyə ehtiyac yoxdur. Sadə mexanizmlərdə biz münasibətlərimizi qoruya bilərik. İllər keçdikcə dostluqlar azala bilər, amma geriyə qalanlar daha dəyərli olur. Çünki 20 yaşdan sonra dostluq təsadüfi deyil, şuurlu seçimdir. Procrastination, davamlı təxirə salma nədir? Ya da gəlin sualı belə qoyaq. Əgər tənbəllik deyilsə nədir? Prokrastinasiya insanın yerinə yetirməli olduğu işi bilərəkdən və ya səbəbsiz şəkildə sonraya saxlamasıdır. Bu davranış çox vaxt tənbəllik kimi dəyərləndirilsə də, mütəxəssislər bunun psixoloji səbəblərlə bağlı olduğunu bildirirlər. Araşdırmalara görə, prokrastinasiyanın əsas səbəbləri arasında uğursuzluq qorxusu, mükəmməl nəticə gözləntisi və daxili gərginlik dayanır. İnsan işi təxirə salmaqla qısa müddətli rahatlıq hissi yaşasa da, bu vəziyyət zamanla stress və özünə inamsızlıq yaradır. Müasir dövrdə sosial şəbəkələr və rəqəmsal mühit diqqətin tez yayılmasına səbəb olur və bu, prokrastinasiyanı daha da gücləndirir. Bu əslində ertələmə problemidir və səbəblər olaraq biz əslində uşaqlıq dövrünə biraz düşməliyik. Niyə uşaqlıq dövrü deyirəm? Çünki bu çox vaxt tərbiyədən də irəli gələ bilir, amma həmçinin də xarakter formalaşmasıdır. Bəzən elə insanlar olur ki, onların temperamenti biraz daha sakit temperament tipinə malik olurlar. Məsələn, flegmatikdirlər, o qədər də çox məsələn tələsmirlər, daha arxain işlərini görmək istəyirlər. Fikirləşirlər ki, onsuz da çatdıracağam. Yəni bu düşüncə ilə özlərini formalaşdırırlar. Biz bilirik ki, şəxsiyyətin formalaşması 3 böyük mərhələdən keçir. 3 yaş, 7 yaş və 12 yaş. Və bu dövrlərdə əgər biz həmin o ertələmə probleminin üzərində çalışmasaq, valideyn olaraq da, həmçinin müəllim olaraq da, məktəbə qədər müəssisə müəllimi ola bilər, əgər ehtiyac olursa psixoloq da hətta dəstək ola bilər bu işə. O zaman məncə xarakter formalaşanda bu problem həll olmuş olur. Ertələmə problemi olan insanların bəzən özlərində o qədər də böyük bir problem olmasa da, amma ətrafı ondan şikayətlənir. Çox vaxt deyir ki, məsələn, verdiyi sözün üstündə dayanmadı, məsuliyyətsizdir, biz onunla dost ola bilmirik, nə bilim, sevgi münasibətlərində bəzən problem olmur, çünki bir-birinə yardım edirlər onsuz da o münasibətdə. Kim daha ertələyəndirsə, o birisinin yerinə bu hərəkəti edir və onu hardasa örtbasdır edə bilirlər. Nəyisə gecikməni örtbasdır edə bilir. Amma ailədə bu biraz çətin olur. Məsələn, hər hansı bir xarici ölkədə təhsil alırsa bu insan, birlikdə yaşadığı yerdə problemlər yaşayır tez-tez. Təhsilində geri qalmaları olur, işə gecikmələri olur, işdə məsuliyyətsiz adını alır və beləliklə də danlanan bir insana çevrilir və axırda ya özgüvəni əksilir, yəni özünə olan sevgisi azalır, hörməti azalır, ya da ki, ümumi götürəndə biz baxırıq ki, ya da biraz vecsizləşir artıq, öyrəşir ki, mən beləyəm, məni belə qəbul edin, yəni biraz keçir, o belə deyim də hallara keçməyə başlayır, amma daxilən soruşsaz özləri çox narahat olurlar. Bəs insanlar işlərini niyə təxirə salır? Bu vaxt azlığıdır, yoxsa psixoloji maneə? Siz işlərinizi tez-tez ertələyirsinizmi? Çox zaman, bəli, sosial mediaya görə fikrim yayınır. Daha çox telefona, kompüterə baxıram. İşlərim sonra deyə ertələyirəm. Bu çox zaman olur. Əlavə vaxt itkisi yaradır mənim üçün. Bəli, çox hallarda olur ki, tez-tez story saxlayıram. Üstünlüyü də bundan ibarətdir ki, digər işlə bu iş tutalım, hər hansı bir əmrdə iş görürəm. Digər iş çıxır, o işin vacibindən asılıdır tez-tez təxirə salmağım. Bu hallarda təbii ki, təxirə salma ehtimalım daha yüksəkdir. Xeyr, məncə sonraya saxlamağa ehtiyac yoxdur. Ona görə ki, hər işi nə qədər tez görsən, o qədər tez o işdən azad olunacaqsan. Bəli, ertələyirəm. Daha çox telefona vaxt ayırıram deyə işlərim namısı qalır.
Əsasən bəzi başqa işlərə görə bəzi o biri digər işlərimizi yola verməli oluruq. Necə yola verməli oluruq deyirəm. Yəni dərslərimizi giririk dərsə falan. Müəllim də gecikmisiniz. Niyə? Çünki biz yemək yeməyə getmişdik orada. Müəllim də bunun bəzi müəllimlərimiz var ki, nəzərə alırlar. Bəzi müəllimlərimiz var ki, deyirlər yox, belə olmaz falan. Bizə əlaqədar eləmir. Yəni işlə də bağlı olur. Bəzən işə görə gecikirik, işdən gəlirik, dərsə falan gecikirik. O əslində insanın psixoloji vəziyyətindən və iradəsindən asılıdır. Məsəl üçün məndə belə bir şey var. Mən əgər bir şeyi həqiqətən eləmək istəyirəmsə, ona heç nə mane ola bilməz də. Mən lazım olsa digər işlərimi ertələyib o beynimə qoyduğum işi görərəm. Yəni məndə psixoloji vəziyyət belədir. Mütəxəssislərin fikrincə prokrastinasiyanı aradan qaldırmağın ən effektiv yolu işi əvvəlcə kiçik hissələrə bölmək, sonra isə ona dərhal başlamaqdır. Çünki problemi yaradan işin özü yox, ona başlamaq qorxusudur. Qonağımız musiqiçi İsmayıl İmamverdiyevdir. İsmayıl, xoş gəlmisiniz. Xoş gördük. Hər vaxtınız xeyir uğurlu olsun. Biz studiyamızda, daha doğrusu studiyamızın digər hissəsində bir çox musiqi alətləri görürük. Bunların hamısı sizindir. Burada da gitara var. Belə başa düşürük ki, sizin üçün fərqi yoxdur. Əsas musiqi olsun. Siz bir çox alətdə ifa etməyi bacarır və sevirsiniz. Bəli, bəli. Bu daha çox uşaq yaşlarından başladı ailəmin sayəsində. 7 illik pianino sinfini bitirmişəm. 3 illik sintezator kursun, 5 illik gitara saz və onunla yanaşı gitara saz müəllimim mənə nəlbəki ifaçılığını, qoşanağara və tütək alətini də öyrətdi, sağ olsun. Aha, necə hamısı bir-biri ilə əlaqəlidir? Həqiqətən, hə, uşaq vaxtı çox da vaxtım olmazdı. Ümumiyyətlə bizim ailədə belə bir düşüncə var ki, uşağın çox da bekar vaxtı olmamalıdır. O hansısa bir işlə məşğul olmalıdır. Və 7 yaşımdan musiqi karyerama başladım. Müəllimlərimin sayəsində, ailəmin sayəsində zamanla daha da uğurlu alındı. Bizim bugünkü mövzumuz, verilişimizin mövzusu öz-özünə danışmaq haqqındadır. Sizcə sizin vaxtınız olsaydı öz-özünüzə danışardınız? Bəlkə danışırsınız? Olur. Olur. Bəli, Nədən bəli. qaynaqlanır? Düşünürəm ki, bir şeyi çox düşünməkdən irəli gəlir. Mən bunu necə eləyim, necə eləsəm daha yaxşı olar.
O şeylərdən qaynaqlıdır. Hər halda siz müsbət bir şey kimi qiymətləndirirsiniz. Yəni əslində bunun iki tərəfi var, mənfi və müsbət. Şəxsən mən də müsbət bir şey kimi qiymətləndirirəm. Daha planlı olmağımıza, həyatımızı daha yaxşı qurmağımıza kömək eləyir. Gəlin sizin gələcək planlarınızdan danışaq, həyatınızı necə quracağınızdan. Hər halda siz musiqi ilə bu qədər dərindən məşğul olursunuzsa, planlarınız da bununla bağlıdır. Bəli, planlarım bununla bağlıdır. Bu yay Türkiyədə Yeteneksizsiniz Türkiyə verilişində, yarışmasında ölkəmizi 1/4 finala qədər təmsil elədim. Sazla, gitarı ilə, qoşa nağara, pianino, tütək bir çox alətlə təmsil elədim və bir o qədər də uğurlu alındı. Sonralar da mən sosial şəbəkələr üzərində ifalar eləməyə başladım. Yəni planlarım hələ də musiqi üzərindədir. Nəlbəki ifaçılığını ölkədən kənarda da tanıtmaq daha yaxşı olardı. Məqsədim də o istiqamətdədir. Həsən ağa Sadıqovun düşünürəm ki, bizə qoyduğu, ölkəmizə qoyduğu miraslardan biridir və bu işi davam elətdirmək fikrindəyim. Nəlbəki ifaçılığı haqqında başqa nələr bilirsiniz? Yəni necə yaranmışdı? Nəlbəki necə musiqi alətinə çevrilmişdi? Bu haqqda nə deyə bilərsiniz bizə? O işlə ilk dəfə ölkəmizdə Həsən ağa Sadıqov, Allah rəhmət eləsin, ailəsinə başsağlığı diləyirəm. Həsən ağa müəllim məşğul olmuşdu və Həsən ağa müəllimdən sonra mənim müəllimim də nəlbəki ifaçılığı ilə məşğul idi. Və müəllimim videolarını göstərirdi mənə, öz nəlbəki ifa eləməyini. İstər-istəməz məndə də həvəs yarandı. Hardasa 11-12 yaşlarım var idi. Və mən də müəllimimə dedim, mən də öyrənmək istəyirəm, sağ olsun öyrətdi. Və belə hər bir nəlbəkinin də özünə uyğun səs notu var. Və onlar pianino notları kimi düzülür ardıcıllıqla. Bu nəyə əsasən dəyişir? Nəlbəkinin ölçüsünə, hazırlandığı materiala yoxsa? Mən ölçü deməzdim, çünki eyni markadan, eyni ölçüdə olan nəlbəkilər var. Biri fa səsi verir, biri re səsi verir. Bu düşünürəm ki, bu daxildə olan bir şeydir. Sadəcə o nəlbəkləri bir-bir axtarıb tapmaq və notlar üzrə düzmək lazımdır. Bəli, çətin prosesdir. Həmişə yəni bu yaradıcılığınızla, gördüyünüz işlərlə bağlı müsbət rəylər almağınızı arzulayırıq. Əgər gitara burada qarşımızdadırsa, bəlkə nəsə faydasız. Olar. Sonda gəlin çalışaq ki, özümüzlə danışanda düşmənimiz yox, tərəfdaşımız olaq. Belə dostlar, bir buraxılışımızın da sonuna çatdıq. Siz isə bizi sosial media hesablarımızdan izləməyi, rəy və təkliflərinizi yazmağı unutmayın. Hələlik.